Salam değerli vətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Mən siyasi blogger Qabil Türkoğlu sizlərlə canlı yayımdayım. Xahiş edirəm, burada bir neçə adminimiz var. O biri kanalda insanlar bizi gözləyir. Haqsızlığa susma kanalında orada yazın ki, hal-hazırda burada canlı yayım gedir, gəlsinlər bura, baxsınlar. Sonra Haqsızlığa Susma kanalında yayımımızı davam elətdirəcək. Hələ burada bir 11-12 dəqiqə, 15 dəqiqə yayımımız gedəcək. Buradan bir nəfər, bir iki nəfər orada yazsınlar və elə gəlsinlər. Real döyüş səhnəsi göstərəcək. Maraqlı nədir burada? Maraqlı odur ki, atəş tempinə baxın. Mən 41-45 müharibələrini yəni izləmişik kinolardan, filmlərdən. Bir atəş tempinə baxın, mən hələ indiyə kimi bu yaşa gəlmişəm, istər Qarabağ müharibəsi, görün nə qədər hərbiçi olmuşam, döyüşlərlə maraqlanmışam, real döyüş səhnələrini izləmişəm. Hələ bu qədər atəş tempinin yüksək olduğu bir döyüş görməmişəm. Və dəyərli vətənlərim, dəyərli soydaşlarım, dəyərli vətənlərim, indi real döyüş səhnəsini göstərəcəm sizlərə. Atəş tempinə fikir verin, görün Rus əskərləri başlarını qaldıra bilmirlər. Silah zadı o qədər şokdadılar ki, silah zadı da yaddan çıxır və silah zadı atıblar. Necə qaçırlar, necə vay şüvən içindədirlər. Əcaba, doğrudan da Allahın bəlkə də son ordusu, bəlkə də ən güclü ordusu Ukrayna ordusudur. Xeyir, şər, savaşı gedir, demokratlarla diktatorların savaşı gedir. Haqdan nahaqqın savaşı gedir. 16-cı əsrdən bizi işğal altında saxlayan, bizi müxtəlif qırğınlara, təcavüzlərə, parçalanmağa məruz qoyan rusların sonu gəlir. Özü də öz canlarından, onlara yaxın olan, ən yaxın olan dünyada xalqı, Ukrayna xalqı tərəfindən Rusiya imperiyasının sonu gəlir. Əlbəttə ki, dünyada diktaturaları müdafiə edən ancaq Rusiyadır və əlbəttə ki, Rusiya dağılarsa dünyada diktatorların demək olar ki, kökü quruyacaq. Gəlin, izləyək kadrları 11 dəqiqədir. Gəlin kadrlar, bəzən qaça-qaça çəkirlər, tərsinə çəkirlər, necə çəkirlər. Axırı ki, atəş tempinə baxın. Əsas nədir orada, onsuz baxmaqdan nəsə görmək olmur. Əsas atəş tempinə baxın. Görün, necə atəş tempi yüksəkdir, dəyərli vətənlərim. Atəş tempinə nəzər yetirək. Yallah, bismillah. Baxaq. Özür istəyirəm, bir dəqiqə özür istəyirəm. O tərəfdən gün vurur, yaxşı düşmür, oranı bağlayayım, gəl. Hə, deməli başlayaq, deyərli həmvətənlərim, əsas məsələ atəş tempinə baxın və bəyənin və paylaşın, daha çox auditoriyamız olsun. Doğrudan gözəl kadrlardır, 11 dəqiqə kadrdır. Bax elə, Ukrayna ordusunun Xersona olan hücumunun kadrlardır. Görün, hansı tempdə hücuma keçir Ukrayna ordusu, eşq olsun Ukrayna ordusuna. Gəlin, baxaq. Что куда делать-то, нахуй? Я не знаю. Бля, здесь снаряды, нахуй, здесь нас съебывают. Ебать. Грызимся, грызимся, все сюда. Давай. Да нахуй, не подпишите, пацаны. Хуй по мне куда прилетит. Ведусь, здесь побезопаснее, чем здесь. Я сам хуй. Ебать, она прям...
Пизде. Бля, где Володя-то, блядь? В полном году отсюда уехал. Да куда Урал там стоит, ебать? Хуя она ебала, вы видели, как она летела? Да. Да. Да нахуй. Нет, ворота есть какие-нибудь там, смотрите, быстрее. Нет, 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 вообще проезда нету. Это вообще цепная реакция. Yəni burada maşına minib qaçmaq istəyirlər, maşın xoddamır, işə düşmür. Axırda düşüb qaçırlar. Как съебаться то отсюда уйти? Что там, он полностью? Не проехать нельзя? Пизда там ебашит нахуй. Опа. Летит. Хуя там что-то летит. Блядь. Я хуй на... Пацаны по съемам нахуй отсюда. Нахуй тачки. В натуре бежать отсюда. Да нахуй бежим отсюда, вот тихо. Все, бегом. Ой, нахуй. Что делать, ёбаный? Сука. Ебать точечно, уебали пищу. Да, блядь, продано уже. За колеса, за колеса. Уже все продано, нахуй, что ты можешь. Сука. Thank you.
Geldiler, girdiler burada bir eve. Evin badvanına girdiler burada. İndi evde yananda tezden buradan evi de vururlar, yandırırlar. Tezden bomba düşür. Tezden buradan da kaçırlar. Lük kanalizasiya kimi bir şey tapdılar. Girirlər onun içinə. İndi kanalizasiya kimi bir yer tapdılar. Lük kimi. Girirlər onun içinə. Влад, мы потом оттуда хуй выберемся. Нахуй не делать. Завалит нахуй, мы не вылезем. Это лучше, чем так находиться. Onun da içi dolu. Poxdu içi dolu. Kanalizasiyanın içi dolu poxdu girirlər ora. Artık bir tersine göre tutamayı bunu değerlendirmek. Sevime gayet edelim. Ben burada nece diyelim. Tersine tutmak isteyirem de. Gayet. Thank you.
Hocam kaçırlar oradan. Değerli vatandaşlarım, değerli soydaşlarım. Çok demeli 11 dakikalık video gösterdim sizlere. Yani o biri kanalı riske atmamak məqsədindən burada göstərdim. Haksızlığa susma kanalı girişi öncəsi. Gördünüz ki, bir manga əsgərdir. Hamısını bombalayırlar, bunları öz kadrlarını çəkiblər. Düzdür, bəzi tərsinə çəkir, əlində telefon da qaçır, yəni çəkir. Gördünüz ki, orada ateş tempinə baxdınız siz. Məsələ ateş tempidir. Orada avtomat, plemiot, deşəkə səsi gəlmir. O atılanların hamısı ağır top və yaxud topdan da böyük raket mərmiləridir. Və görürsünüz ki, necə ateş tempi yüksəkdir. Hətta danışmaq belə, bir-birinin səsini eşitmək belə mümkündür. Toplar ard-arda göydən yağış necə yağırsa, mərmilər yağış kimi yağır. Hamısı da iri top, tank, raket mərmiləri. Baxın, gedirlər, maşınatda gedirlər, deyirlər, texnikanı vururlar, texnikaya minirlər, xoddanmır, təzdən qaçırlar evə. O evi vururlar, yanır, oradan qaçırlar, lüka girirlər. Görürlər, o lükun da ətrafı taxtadır da, elə bir kanalizasiyadır, nə tərnəyiz. Orada vurulur, yandırılır, oradan qaçırlar, bölgəni tərk eləməyə çalışırlar. Hamısı da itki, cəmi 2-3 nəfər salamat oranı çıxmağa çalışır, işte o da tam kadrları yox. Yəni, baxın, görün, necə güclü döyüş gedir. Necə güclü Ukrayna ordusu hücuma keçir? Rus ordusu hansı vəziyyətdədir görürsünüz, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. Çox dəhşətli kadrlar idi. Mən belə baxanda tərsinə də çevirirəm, ya bir baxıram. İndi efirdə, aydın məsələn, tərsinə çevirirsən, kadr da çevrilir. Ona görə mən sizə göstərim. Zaten de çox görünə bilmirəm. Hər yer tüstü, duman, od, alov. Əlsən vətən, baxın, görün, necə savaş gedir. Necə dəhşətli savaş gedir. Və bugün artıq Xersondan əlaqə saxladıq. Bir neçə gün məsələsidir Xersonun azad olması. Xerson tamamilə blokadiya düşübdü. Mən o körpü var idi, 5-6 dənə deşiyi açmışlar, ondan qabaq da 2 dənə. Nə ki, Antonovski körpüsü, Antonov körpüsü. Həmən o körpünü artıq vurub dağıtmadılar. Onu vurdular ki, bax, ha, körpünü dağıda bilərik. Və o körpünü artıq Ukrayna ordusu ələ keçirdi. O Xersonu bölən, şəhəri bölən körpüdür. Zaten o körpü ələ keçirildi və 2000 əskər zasadiya, blokadiya salındı, yəni mühasirəyə salındı. Xersonu artıq götürmək 2-3 gün müddətində Xerson götürüləcək. Xerson götürüldüsə, onlar artıq sağ, sol qalmayacaqlar, dala gedəcəklər və Kırım nisbətən blokadiya düşəcək. Həmən ərəfədə də yəqin ki, körpünü vuracaqlar, Kırım körpüsünü. Əzəmə, çox dəhşətli döyüşlər gedir. Ukrayna ordusu dəhşətli şəkildə irəliyir. Əsas birinci müqaviməti qırmaqdır. Bu müqavimət qırıldısa, dalı davalı gələcək, dalı sürətli gələcək. Eşq olsun, bizim azadlığımızın əsas təməl prinsipi Ukrayna ordusunun qələbə çalmaz. Ukrayna ordusu qələbə çalandan sonra bu diktatorlar, Gürcüstan, Belarusiya, nə bilim o, Orta Asiya ölkələri hamısı diktatorlardan azad olacaq. O cümlədən biz də azad olacağıq. Əzizim vətənlərim, dəyərli soydaşlarım, burada bu yayımı bitirirəm. Keçirəm Haqsızlığa Susma kanalına. Haqsızlığa Susma kanalında əlbəttə Məhəmməd Mirzəli Eşad bəy də gələcək. Qarabağ döyüşlərində nə zaman başlayacaq təxminən, nələr olacaq, bizi döyüşdə, Qarabağ döyüşündə nələr gözləyir, əsas gündəm nədir, gündəm bu saat 2 gündəmdir. 1. Əliyevləri İran söhbəti ilə başı qatmaq istəyirlər. Düzdür, İran ajanları içimizə giriblər, təhlükəlidirlər, başa düşdüm. Əliyev İran söhbətini qabardır, polis nətər olur, toy keçirlər, zappa zurubdan toy keçirlər, hərənin başının üstündə bir dənə hamleyinin şəkili. Buna dillənmir polis, DTX dillənmir və belə şey dillənmir. Deməli, hakimiyyət özü buna şərait yaradır. Ölkənin əvvəl nə tər idi? Hamı birləşsin, savaş, savaş, Qarabağ, Qarabağ. İndi necədir? İran söhbətinə görə də hamı İlham Əliyevin ətrafında birləşsin. Hamı İlham, İlham Əliyev gördür, İlham Əliyev qəhəbədir, İlham Əliyev oğraşdır. Heç bir İlham Əliyevdən savaşa getməyin, mən lehinə deyiləm, əlihinəyəm. Və bununla İran tulalarını qızışdırmaqdan İlham Əliyev istəyir ki, cəmaatı, partiyalar zaten öz ətrafında birləşdirsin və savaş rahatçılıqdan bu danışılmış savaşa geçsin və xalqı məğlubiyyətə aparsın. İndi mən bəylərlə çıxacağım efirə, Haqsızlığa Susma kanalına. Artıq zamandır, vaxtdır.
Sizler de orada gözleyin. Beğenin bu videoyu da paylaşın. Ve Çeçek Haksızlığı Asuma kanalına. Yayımız haradasa yayımımız 3-4 dakikaya başlayacak. Burada sağ olun. Çeçin Haksızlığa Susma kanalına.